Bakıda xəsarətlə nəticələnən yol qəzası baş verib. Hadisə paytaxtın Heydər Əliyev prospektində Bakı Olimpiya stadionunun yaxınlığında qeydə alınıb. Belə ki, hərəkətdə olan Mercedes markalı avtomobil dönməyə hazırlaşan Kia markalı avtomobilə arxadan çırpılıb. Hadisə nəticəsində hər iki avtomobilin sürücüsü və Mercedes markalı avtomobildə olan sərnişinlər yüngül bədən xəsarətləri alıblar. Xəsarət alanlar təcili tibbi yardım maşınının köməyi ilə xəstəxanaya çatdırılaraq həkim nəzarətinə götürülüblər. Yol nəqliyyat hadisəsi nəticəsində insan tələfatı qeydə alınmasa da avtomobillərə ciddi ziyan dəyib. Hər iki avtomobil evakuatorun köməyi ilə ərazidən uzaqlaşdırılıb. Faktla bağlı araşdırma aparılır.